Sen yarattın, senden şerati bir seni sen yayırsan bu kadar tezahüratlar. Milleti sağımızdan olsun, içeri xəstələrin insanı. Bu görüntülər Zaburat qəsəbəsindəki 6 saylı poçta çəkilib. Vətəndaşlar koronavirusla bağlı dövlətin verdiyi 190 manatlıq birdəfəlik müavinəti almağa gəliblər. Görüntülərdən də göründüyü kimi pandemiya ilə bağlı tətbiq olunan heç bir qaydaya əməl olunmur. Balaca dar otaqda vətəndaşlar maskasız, əlcəksiz bir-birinə həddindən artıq sıx dayanıb 190 manatı almaq uğrunda mübarizə aparırlar. Poçt işçisi yaranmış vəziyyətdən narazılıq etsə də, əhalinin çöldə növbəyə düzülməsini tələb etsə də nə fayda? Vətəndaşı həmin an düşündürən tək bir şey var. 190 manatı alıb evinə bir tikə çörək aparmaq. Qapı açıldı, doktor buraxdı seçə. Amma növbə gözləyir, indi mən şey, bir saatdir yapmışam, məndən da var gəlir. Ay dayı, sən bura işçisi sahəkə növbəni yara. Millətdən istəməyə sən yaratmalısan növbəni, ayın olam. Gəl çıxan yarat da, əvvəldən yaratmaq lazım. İki dən nəzarətçi qoy növbəyə ilə bıraxacam adı. Mincəmizə canadı bir-birinə başlayın, indi qışqırırsan üstümüzə.